Hörmətli qonaqlarımız, hörmətli tələbələrimiz, liseyimizin əməkdaşları. Salamlayıram bugünkü tədbirimizin təşkilatçısı Dünya xanımı, Dünya Ana və Uşaqlar İctimai Birliyinin sədri, bizim hörmətli Əzağa müəllimi, Salyan rayon icra hakimiyyətinin məsul əməkdaşı, hörmətli vəkilimiz Araz bəyi və media nümayəndəmizi, qardaşımızı salamlayıram hamınızı. Bugünkü tədbirimiz yenə adını çəkdiyimiz Dünya Ana və Uşaqlar İctimai Birliyinin təşkilatçılığı ilə keçirilən Ana və Uşaqlar Narkomaniyaya qarşı tədbiridir. Tədbir bugün məhz bizim yeniyetmələr üçün, bizim gənclərimiz üçün çox mükəmməl bir mövzudur, lazımlı, vacib bir mövzudur. Bugün gənclərimiz, dünya gəncləri ümumilikdə məhz bu sahədə əziyyət çəkirlər. Bu tədbirin keçirilməsində məqsəd narkomaniyanın, narkotik vasitələrin insanlara zərəri haqqında, onların onun hansı fəsadlar, xəstəliklər törədilməsinin haqqındadır, onların qarşısının alınması haqqında. Ümumilikdə bu sahədə olan bir təbliğatdır. Ona görə də mən çox vaxt azalmaq istəmirəm, çünki bu işin, hər bir işin öz ustadı var. Təşəkkür edirəm. Psixologiya öyrəşməmişəm, ona görə belə rahat danışacağım. Mənim adım Araz Nurməmmədovdur, mən Vəkillər Kollegiyasıyam. Amma mövzumuz aydındır ki, biz narkomaniyadan danışacağıq. Təbii ki, narkomaniya deyəndə ağa yaxşı şeylər gəlmir, həmişə mənfi təsadlar gəlir, insan orqanizmə mənfi təsirləri ağla gələn bir şeydir. Bununla bağlı mən sizə iki prezentasiya təqdim edəcəm. Birincisi, narkomaniyanın insan sağlığına mənfi təsiri, statistikalar, insanların zərərli vərdişləri, daha sonra isə həmin narkotik vasitələrin qanunsuz dövriyyəsinə bağlı cinayət qanunvericiliyində yeri ki, onunla bağlı hansı cəzalar var, ümumiyyətlə, belə deyək də, yəni şəxs narkotik vasitələrin istifadə elədiyi halda onu nə gözləyir, nə gözləməlidir və niyə görə bu narkotik vasitələrin istifadə etmək olmaz. Deməli dostlar, birincisi biz dövrümüzün zərərli vərdişləri, yəni zərərli vərdiş deyəndə biz adətən onun tək işıq heyvanlarına, yəni işıq cinsinə olan şəxslər, yəni qalın cinsinə olan şəxslər də zərərli vərdişlərə yönəlmək şey var, yəni bu faiz getdiyi zərərli artır və bu nə ola bilir? Olur sigaret çəkmək, olur itici qəbul etmək, olur narkotik vasitə istifadə etmək, olur qumar mərc oyunlarında iştirak etmək, yəni bunlar da əsasən və burada da deyilən o zərərli vərdişlərin hamısı var. Bu mövzu olaraq əsas budur ki, biz nədən uzaq durmalıyıq? Narkotik nədir? Narkotik, narko sözündən götürülür, yuxu deməkdir. Yəni, insan onu qəbul etdiyi zaman insana dərin bir yuxuya, bəzən istifadə edən şəxslər qəhqəhə çəkib gülür, bəzən də müəyyən pastadan sonra insanlar yuxuya gəlir. Və burada yazılıb narkotik sözünün tərcüməsi, yəni narkotikin insan organizmə zərərli təsiri. Yəni burada bütün baxın göstərilən 5 hal var. Deyə bilərsiniz 45 hal deyil, 15 hal. Bəli, düz deyə bilərsiniz. Çünki bütünlüklə insan orqanizmi nəfə sürükləyən bir belə deyək də maddədir. Amma orada görürsünüz, baxın, beynə kifayət qədər oksigen getməsində maneçilik törədir. Bu birinci haldır, çünki bildiyimiz qədərlə insanın ölüm anı onun ürəyinin dayanması anı deyil, onun beyninin fəaliyyətinin dayanması. Çünki insan ölüm anında birinci ürək dayanır fəaliyyət, sonra beyin dayanır. Beyin dayanında da artıq insan ölür. Ona görə narkotik, bax, birinci beynə təsir edir. Yəni, insanın ölümünə hesablanmış maddələrdir. Daha sonra ağız və boğazda xərçəng xəstəliyinə yol açır. Yüksək qan təzyiqi, ağciyər iltihabı və sonda dişlərin üzərində ər. Yəni, heç qarşılaşmayasınız, bəzən o narkotik vasitəni istifadə edən şəxsdə qarşılaşanda görürsünüz ki, onların dişlərində müəyyən çürmələr olur, arıqlayır insan, çökür. Siz məsələn eləyin, bax bir, bunu şeydə görsəniz,
Bak bu şəkili mən niyə göstərdim sizə dostlar? Bir ara məktəblərdə bunların paylanması ilə bağlı bir dərman vasitələri Ömrə rayonlarda var idi yoxsa yox, amma Bakıda var idi. Məktəblərdə bu dərmanları uşaqlara paylayırdılar. Bunlar belə həb şəklindədir. Yəni adı patıldır. Yəni il arasında da belədir. Və daha sonra bunun narkotik vasitə miqdarı növü çoxdur. Onu mən növbəti bizim də sizə göstərəcəm sizə ki, yəni onlardan uzaq durmaq, onlara sizə təqdim elədiyi zaman, onlara sizə təklif olunduğu zaman onlardan uzaq durasınız deyə onların şəkillərini mən sizə təqdim eləyəcəm. Dostlar, narkotik istifadəçisində hansı əlamətlər olur? Yəni, bayaq o insan orqanizmində olan hansı mənfi fəsadlar var, bu insanlar bunun insanın o üzünə də, yəni xarici görünüşünə də keçirir. Otağında tək vaxt keçirməyə üstün tutur. Bunlar hamısı o insanın narkotik vasitə istifadə etdiyi zaman müəyyən olan əlamətlərdir. Dostların dairəsindən deyək. Ümumiyyətlə, vaxtcalansız sizin gələcəyinə, gələcəkdə müəyyən planlarınız var, istiqamətləriniz var, istər təhsillə bağlı, istər sosial fəaliyyətlə bağlı. Bu fəaliyyəti formalaşdığınız zaman həmişə ətrafınızda sağlam insanların olmasını özünüzdə müəyyən edir. Çünki insan ətrafı necədirsə, insan o istiqamətdə gedir. Və mühit, ətraf aləm, cəmiyyət məhz sizin belə deyək, cəmiyyətə verdiyiniz töhfənin müsbət və mənfi olmasından bağlıdır. Cəmiyyətdə gənc nə qədər savadlı, nə qədər belə deyək, elegant və yaxud da təhsilli olursa, o zaman cəmiyyətdə inkişaf edir. Təbii, bu cür halları olan şəxslərdən, bax, ona görə əlamətləri yazılmışdır. Yəni, bu şəxslərdən uzaq durarsınız. Məsələn, dostunuzdur, tanışırsınız, deməyən dostluq edirsiniz. Hesab edin, görsəniz ki, məsələn, belə bir hallar var. O insana ya soruşun, ya ətrafından maraqlanın ki, bunun bəlkə bir istifadə edir, maraqlanın ki, o insanlardan vaxtında uzaq durmağa çalışasınız. Bir də daha sonraki prezentasiyalarda bax, bu insanlar, məsələn, müəyyən bir mənfi bir yola gedəndə və yaxud da nədəsiz, məsələn, cavan olaraq bir insan bir siqaret çəkir zaman özündə bir şey formalaşır ki, yəni bunu mən bir dəfə çəkərəm, bundan sonra çəkməyəcəm. Yəni bunu mən bir dəfə istifadə edəcəm. Amma hər birinin tərkibində nikotin olduğuna görə o da həmin cavanlara, insanları asıllığa yönəldir. Asıllığa yönəldir və onu sən daim istifadə edirsən. Yəni bunun ağır tərəfi isə narkotik. Yəni o daha bu isə həmin yalan inandardır. Bəzən istifadə etməyə heç bir zərəri yox. Özümə nəzarət edə bilirəm, problem ola bilməz. Maddə yaradıcılığı inkişaf etdirir, iradəm güclüdür və yalnız zərif insanlar aldı olur. Yəni bu insanın özünə belə deyək, bəraət verdiyi hal vardır ki, bunu mən bugün istifadə edirəm, bugün müvəqqətdir. Yəni onu sizə təhkib olunduğu zaman ki, bu bir dəfəlik bir konansiyada hiss olmaz, o halda bilin ki, bu sizə uçurma aparatlar. Yəni siz təsəvvür edin, bax, ya o, göstərdiyim ona pötifasına nə olan patlıdır. O qədər güclü bir şeydir ki, onu insan atır və 3 gün insan yatmır. Siz təsəvvür edin, insanın əmək qabiliyyətinin itirilməsi üçün bir həftə lazımdır. Yəni, bir həftə insan yatmasa, dayanmadan yatmasa, bu əmək qabiliyyətini itirir. Onu elm sübut edir. Amma bu narkotik vasitə istifadə edən şəxs 3 gün yatmır. Və o yatmadığı zaman o qədər güclü faydalı. Yəni, təsəvvür edin, yəni maddələr bu adəsi o qədər güclü sürətlə inkişaf edir. Yəni, normaldan artıq inkişaf edir. İnsan işləyir, yorulmur, işləyir. Daha sonra 3 gün sonra yatır. 3 gün yatanda da səhərdən axşam üçün yatır, ayılır. Siz təsəvvür edin, gör orqanizmənə, gör hansı vəziyyətə gətirir onlar. Yəni, insan, baxın, bir gün gecə yatmayanda səhərsi gün insan belə halsız olur. Çünki maddələr maddələr pozulur artıq. Siz təxmin edin, görün narkotik vasitə istifadə edəndə, sən 2 gün, 3 gün yatmasan, görürsən orqanizmən hansı vəziyyətə düşə bilər. Bu şəkil olaraq, bu hansı ki narkotik istifadə edən şəxslərin düşdüyü vəziyyətdir. Daha əvvəlki illərin statistikasıdır. Yəni, baxın, orada qadın əmsalı kifayət qədər azdır, amma mən sizə, mən özüm vəkil olduğuna görə sırf narkotik vasitələrin
qanun dövrəsi ilə bağlı işlərə çıxdığına görə vəkil olaraq və qadınlarda faiz daha yüksəklərə doğru gedir artıq. Və rayonları yenə də tam deyə bilmirəm. Bakı şəhərində sırf qadınlar narkokuryerlərlə narkotik vasitələrin istifadə edən şəxslərin açıq-çoxunu aparmaqla, pulun gəlmə hasibatını eləməklə və yaxud da onlara dərman aparıb o sırf çatdırılma xidmətindən məşğul olan adətən qadınlar olur. Və o da bir dəfə aparır, iki dəfə, bütün dəfə deyir, görəsən bu nədir, bir də baxın görmək nə olan şeydir. Və onunla da onun həyatı məhv olur. Yəni bu faizdir, yəni bu faiz artmalıdır. Deməli, hər bir məsələnin, belə deyək də, mənfi bir halın başlanması nəyəsə bağlıdır. Məsələn, adətən o bloger var, Nail Kəməli, yəqin keçdirmişsiniz. O, həmişə o narkotik istifadə edən şəxsinə bir sual verir ki, nətər oldu başladı? Yəni, bu yola necə düşdün? Onlar təbii hamısı peşmandır, bu yola düşmələrinə peşmandır və birinci maraq. İnsan azca maraq edirsə, artıq o onu çəkir. Marağı yaradan da bax mühitdir. Baxın, maraq başqasında görərək. Başqasında görürsən, səndə maraq formalaşır. Şəxsi problemlər var, dost təkidi var, ailəvi problemlər var. İnsanlar əyləncə məqsədən istifadə edir, bu kifayətlər imkanlı adamlara, şəxslərə aiddir, əyləncə kimi istifadə edir və ondan xoşhal olur. Və digər xəstəliklər və bəzən belə bir sağlamaq xəstəliklər olur ki, həmin o maddələr insanları təklif edirlər ki, yəni sənin sanki yaraların sağlamayacaq, amma ağrıların azalacaq. Bu məqsədlə də, yəni başlanan səbəbi çox vacibdir, dostlar. Bu bizim keçən məktəblərdə keçirdiyimiz sorğunun nəticələridir. Deməli, biz narkotik maddə qəbul edən şəxslə qarşılaşsaq, nə edərdiniz? Sualını vermişdik uşaqlara və onlar, qadınlar, qızlar dərhal oradan uzaqlaşardım, amma kişilər isə bir qədər az faizindəndir. Yəni, təbii ki, bundan uzaqlaşmaq, həm dostunda varsa dostundan uzaqlaşmaq, məhlədə varsa həm məhlədən biraz kənarlaşmaq, çölə açmamaq, bu da bu, ola bilər ki, elə bir məhəllədə yaşayır, elə bir cəmiyyətdə yaşayırsan ki, orada insanlar daha çox ona meyillidir. Bundan uzaqlaşmağın da yolu ancaq onu valideynimizə çatdırmaqdır. Polisə xəbər verərdim, video şəklini çəkərək sosial şəbəkədə paylaşardım, ailəsindən xəbər verərdim və yaxınlaşıb ziyanını izah edərdim. Yəni bu sizin, belə deyək də, seçənəklərinizdir ki, hansını seçərdiniz. Polisə məlumat verərdiniz, adətən cavan uşaqlar polisə məlumat verir, biraz çəkinir, deyir, yox, mənə də apararlar, mənə də soruşurlar, amma bu həm də dövlət orqanlarına müəyyən köməkdir, dəstəkdir ki, cəmiyyəti elə bir parazitlərdən, həmin o bəladan təmizləsin. Daha sonra dostlar, mən sizə bayaq dedim, narkotik vasitələrin qanunsuz dövrəsi ilə bağlı. Nədir? Qanunsuz dövrəsi aqlar problemidir. Biz sırf narkotik deyəndə ağla cinayət gəlir, həbs gəlir, cəza gəlir ki, insan bundan istifadə edirsə müəyyən cəzə məhkum olunmalıdır və məhkəmə barəsində tanıyıcı hökum çıxmalıdır. Bu sadəcə bayaq deyiləndir. İndi burada o həmin slide show-da daha çox bu narkotik vasitələrin özünün şəklini mən sizə göstərirəm ki, yəni bundan görə də biləsiniz ki, bu o maddədir. Bu dəqiqə sizin onu bilməyiniz vacibdir ki, biləsiniz ki, bu nəyə gətirib çıxardır və bu nədir? Baxın dostlar, yəni hər variantda var, bax o yuxarıda olan o katostu, aşağıda olan patıdır, o xaş-xaşdır, aşağıdakı da nəşədir. Yəni bu daha çox istifadə olunan bu hansı ki, belə deyək də, adətən siqaret çəkən şəxslər ondan istifadə edir, amma biləsiniz ki, o narkotik vasitənin bir növüdür. Bu informasiya olaraq ki, yəni narkoloji sindromu, yəni insanda hansı simptomlarla xarakterizə olunur. Baxın, kəskinləşmə, yəni insanın hər bir belə deyək, informasiyaya qəti cavab verməyi və yaxud da ona əsəbi cavab verməyi. Çünki beyni sıradan çıxardır, yəni sən hər bir normal informasiyada acı reaksiya verə bilirsən. Çünki sən artıq beynin işləmə funksiyasını itirir və yaxud da zəifləyir. Qavarmanın zəifləsi və seçimi qabiliyyət hər biri beynə bağlılanmış şeydir.
Bu bayağı şekildi bak. Burada da yani sadece olarak bak hani dermanlar da bak bu dermanları aşağıda gösterdiğiniz dermanları insan bu uşaqlara verməli. Yani böyle şeylerden çalışın. Uzaq durun size təklif olmanda böyle şeylerin siz ziyanlı olduğunu biləsiniz. Bu keçən ilin statistikasıdır. Hansı ki baxın cinayət olunmuş şəxslərin 86-15% heç yerdə işlənməyən və oxumayanlar. Yani bu tip insanlar fəaliyyəti olmayan, təhsilsiz insanlardır ki, hansı ki onlar belə deyək də alüdəçilikdən yol, alüdəçiliyə gedən yolu bekarçılıqdan başlayır. Bu adam təhsil olan müşləmdir, bu adam nəyəsə məşğul olmalıdır. Və bəzən məşğuliyyəti də ətrafda olan insanlardan tapır. Ona görə dostlar, hər bir məsələnin həlli təhsildən başlayır, elmdən başlayır. Və burada da nə qədər təhsilli, nə qədər bu sahədə, məsələn, sırf gəlirsiniz, mənə informasiya öyrənirsiniz, deməli sizdən bunu uzaqlaşmaq üçün artıq bir haqqınız var ki, siz niyə görə bundan uzaqlaşmalısınız, buna yaxın durmamalısınız. Çünki bunun acı nəticələri böyük olur. Burada yenə müəyyən şəkillərdir, bax, narkotik bitkilərin növləridir, hansı ki, o tiryək, xarşat, hind çənəsi, qadarlar, rayon şəraitində yetişdirilən, bəzəndə ipçəklərdə yetişdirilən növlərdir. Bunlar təbii ki, xoşa gələn şəkillər deyil, amma biz bunu göstərməyə məcburuz. Baxın, narkotik vasitə istifadənin əksəriyyəti hepatit C, hepatit A, hepatit müxtəlif növlərinə yoxdur. Yəni, hepatit də elə bir virus, insan bədəninə düşdüsə, bədənin sıradan, özəl narkotik vasitənin təsiri ilə düşürsə, o daha çox insanı məhvidir. Bunu sadəcə oxumaq üçün formasiya olaraq. Bu insanların düşdüyü hallardır, bunu yəqin sosial şəbəkələrdə görmüşsünüz. Təşkiləri qeyd eləmişik, hansı ki cinayət məcəlləsində indi sizə maraqlı olmaya bilər, amma informasiya kimi bu olsun. Birisi, bizdə bəzən cinayət qanunvericiliyində narkotik vasitə istifadə edən şəxsləri ancaq cəza verməklə bəzən məsələyə yekunlaşır. Amma həmin şəxslər narkoloji təsdiqdən qurtulmalıdır. Ona görə həmin insanları daha çox narkotik dispanseri yönləndirmək lazımdır. Amma bəzən olur ki, narkotik vasitə istifadə edən şəxsləri həbsə atmaqla məsələ yekunlaşır. Bunun təklif olaraq hal-hazırda var və təxminən oktyabrın 1-də Ali Məhkəmə ona bağlı plenum qərarı qəbul edib ki, bəli, artıq adam ki, narkotik vasitə istifadə edir və nəyə müddət onu uzaqlaşır, həm də ətrafındakı şəxslər onu uzaqlaşdırmaq üçün polisə xəbər verir, həmin şəxsi məsuliyyətdən azad edirlər. Yəni, qanunvericilikdə buna bağlı inşallahlar var və 234-400 maddə sanksiyası dəyişikliyi bu birisi nədir? İnsanlar narkotik vasitəyə istifadə edir və onda bir avqibəçi yaradır, ondan ayrıla bilmir. Və sən həmin şəxsə cəza verməklə, müəyyən azaldan məlum etməklə, ağır cəza verməklə onu sağalda bilmirsən. Və onu da sanksiyasını dəyişir, yəni sanksiyanın maddən azaldılması nəzərdə tutur təkliflər. Belə dostlar, elə bilirəm sizə narkotik vasitələrlə bağlı mən informasiya verə bildim və həmişə bunu biz niyə məktəblərdə keçirdirik? Çünki hər şey məktəbdən başlayır, hər şey tədrisdən başlayır, hər şey elmdən başlayır. İnsan nə qədər çox elmli olursa, təhsil olursa, insan cəmiyyətdə mövqeyini o qədər seçə bilir. İnsan mövqeyini seçə bildisə, o insana artıq baxa bilməsin. Və vacib olan cəmiyyətdə sizin öz yüksək mövqeyinizi seçməyinizdir. Peşə təhsilidir, vacibdir və insan vacib deyil, müəyyən, belə deyək də, hər hansı bir sahədə kitab yazar və yaxud da alim olur, akademik olur. Yəni, peşə təhsili çox vacibdir. İnsanlar o qədər yüksək peşəkarlıqla sahədə çalışır və dünyada ad qazanmış şəxslər var. Və o şəxslərdən biri olmağımız təbii ki, bizim cəmiyyətimiz üçün, Azərbaycanımız üçün yüksəkdir. Çox sağ olun. Mənə sualınız varsa, eşidirəm sizi. Yoxsa da yenə də çox sağ olun var. Təşəkkür edirəm. Əziz uşaqlar, gənc uşaqlar, bilin ki, məsələn, peşə də biz sənət deyil. Yəni, bugün peşəsi olan uşaqların gələcəyi də var. Bax, hamı oxuya bilməz. Amma sizdə elə bir, bilmirəm, burada nə peşə keçirilir, ondan xəbəri yoxdur.
Ama peşenizi de düzgün seçmelisiniz ve düzgün de onu hayata geçirmelisiniz. Bizim teşkilatın adı Dünya'nın Uşaklar İçtimai Birliği'ydi. 5 ayında biz narkomanyaya bağlı Anadolu Uşaklar narkomanyaya karşı tedbir geçirir. İkinci rayondaki biz burada tedbir geçirdik. Ve birinci rayonda da ile mektebde geçirdik ve yüksek seviyede orada tedbirimiz geçti. Ben çok isterdim ki bizim gençlerimiz hem terbiyeli hem de Aras Mellim dediği gibi o pis işlerden uzak olsun. Narkomanya ile bir ağır bir nece beladı ki o bizim Respublika'da hemşe deyirlerdi Cənub bölgesi. Yani bu zonanı birinci gösterirler. Neye göre gösterirler? Bilmirəm ama onu bilirəm ki Lənkəran deyirleri ki o kadar az işitmişim. Lənkəranın masallı Cəllabaddır. Bir de Şirhan zonasına kadar ben bunları işittim ki bu narkotika daha çok meyil edilir. Mən istedim ki siz biraz aktiv olasınız ve bildiklerinizde biraz danışasınız ki siz de yakin ki etrafınızda, yakınlarınızda böyle bir hastalığa düşer olan insanları, gençleri, yaşlılar da var bunların içinde. Dert orasında da ki bunu kabağına alabilirler. Neye göre? Ona göre ki yüzden irade insanlar var ki bu günleri gençlerimizi zehirliyorlar. Ve ben istedim ki Aras müəllim açıq hər şey dedi. Siz o insanlarla oturup durmayasınız. Mən deyirdim ki dünyanın bir çox ölkələrində çox yox deyəndə ki hər yerdə dünyada bu xəstəlik var. Yəni deyə bilmərik ki biz Azərbaycandadır. Bu dünyada bu narkomaniyayla deməli məşğul olan insanlar var və bu 250 milyon yani statistikada bu hallanır ki 250 milyona yakın demeli narkomaniyayla məşğul olurlar. Biz ne kadar çalışsak da, ne kadar tedbir eləsək de, yani insanlar yine de meyillenirler. Yani farkı yok. Çünkü kabağını almak olmur. Konuşumuz olan İran. Bugün bizim İstediğimiz nedir? Yaxşı okuyasınız. Yaxşı ders okuyasınız. Yəqin ki, valideynləriniz de sizinle fəxr eləməlidir. Müəllimləriniz sizinle fəxr eləməlidir. Çünkü siz elə bir yaşdasınız ki, bundan sonra düşünməlisiniz ki, necə həyata və necə işlər görməlisiniz. Yəni, yaxşı iş görən insanı hər yerdə tərbiyələr və bugün də mən istəyərdim ki, buradakı məktəb uşaqları çox tərbiyəli olsun ki, müəllimlər də bunlardan razı olsun. Sizin sözünüz var mı? Bəlkə siz də dedim ki, biraz aktiv olun, biraz gördüklərinizdən danışın, bildiklərinizdən danışın. Mənə elə gəlir ki, sizin ətrafınızda olmamış olmaz. Bəlkə deyəsiniz, yoxdur. Çok şükür ki yoktu. Yani sigareti de çekmeyin. Çok ziyanlıdır. Bunlar çok ziyanlı. Sigara çekenden sonra da başka şeylere meyilli olur. Mesela sigaretten başlıyorlar. Narkoz. Ben bir daha teşekkür ederim. Çok sağ olun. Sağ olun. Azam Efendim. Azam Efendim. Azam Efendim. Buyurun bir iki kelime. Şakirte hele böyle. Ben istemem. Ve bu mevzunu sizlere izah edemeyime bile gelir ki çok da lazımdır. Ne kadar lazımdır? Bununla her gün biz karşılaşıyoruz. Sizin mətbuatda, sizin televiziyada, sizin gündelik hayatınızda. Bu öyle bir beladır ki, tesadüfen dümünleri esirin belası, ağır. Bu çok geniş yayılmış bir xəstəlikdir.
Elbette bu xəstəliyin qarşısının alınması təkcə dövlət səviyyəsində olmalıdır. Bunun qarşısının alınmasında biz hər birimiz iştirak etməliyik. İstəyir məktəb, istəyir valideyn, istəyir cəmiyyət və əsas da bu işlərə meyilli olan şəxslər. Statistika götürmüşdüm mən bura gələndə. Deməli, narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının 2023-cü il üçün illik hesabatı dərc olunub və bu hesabatda Respublikamızda narkoloji mərkəzdə qeydiyyatda olan 36.659 nəfər narkotik aləlləticisi qeydə alınır. 36.659 nəfər. Bunun da 802 nəfəri qadındır. Əlbəttə, bu rəsmi statistikadır. Amma ki, qeydiyyata düşməyən, gizlənən, nəzarətdən kənarda olan belə olanlarımız da var. Bu, deməli, xəstələrdən bir nəfəri 14 yaşada olan xəstədir. Bir nəfəri 14 yaşada. 13 nəfəri isə 15-17 yaş arasında olan insanlarımız, yəni cavanlarımızdır, hələ 7-7-7 yaşına çatmayanlar. Bu, böyük fəlakət kimi qiymətləndirilməlidir. Səlyan rayonuna gələndə, Səlyan rayonu Bakı, Sumqayı, Lənkərandan sonra saya görə 4-cüdür. 1248 nəfər bu xəstəliklə düçar olmuş xəstələrdir. Bayaqları qeyd olundu, deməli, qeyri xəstəliklərdən olan hepatit xəstəliyi və üzr istəyirəm, immun çatışmamazlıq xəstələrinin sayı isə 11.055 nəfər. Bu da balaca bir rəqəmdir, bu da böyük bir rəqəmdir Respublikamız üçün. Qeyd elədiyim kimi, bu xəstəliklərə qarşı, narkotik maddələrin dövriyyəsinə qarşı dövlət səviyyəsində tədbirlər davam elətdirilir. Bunun üçün Dövlət Komissiyası fəaliyyətdədir və bu komissiya hər il öz hesabatında Respublikamızda narkomanlığa qarşı görülən tədbirlər qeyd edilir, eyni zamanda mübarizə tədbirləri də qeyd edilir. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev Azərbaycanda narkomanlığa, narkotiklərin qanunsuz dövriyyəsinə qarşı mübarizəni ümumdövlət vəzifəsi kimi səciyyələndirir. Yəni bu, dövlət səviyyəsində bu xəstəliyə qarşı mübarizə aparılır. Burada ən çox istifadə olunan gənclərdir. Gənclər çünki tez mağlubə olurlar. Kənardan ki, onlara təklif olunur, kişilikləndirici təkliflər olunur. Bu narkotik alverinlə məşğul olanlar, onlar usta bir adamlar, üzr istəyirəm sözümə görə. Onlar insanların psixologiyasını, təbiətini bilirlər ki, insanlara necə yanaşmaq lazımdır. Mən bir az təsəvvüsünü demədim, gənclərdən istifadə edirlər. Onlar birinci dəfə o gəncə havayı üzr istəyirəm verirlər, pulsuz verirlər, ikinci dəfə pulsuz verirlər. O insan ki, alışdı, buna alüdə oldu, ondan sonra o həyatı olur heç bir şey. Tez-tez filmlər nümayiş olunur, mətbuatda məqalələr gedir, ailələr dağılır və yaxud Dünya xanım qeyd elədi, boşanmaların sayı artır. Yəni bu cəmiyyətimiz Azərbaycanın mentaliteti elə bir şeydir ki, biz bunlardan kənar olmalıyıq, uzaq olmalıyıq və hər şeydə təkcə qeyd edirəm, dövlətin üzərinə atmaq lazımdır. Siz gənclər, Allah sizlərə can sağlığı versin, bizim gələcəyimizdir, biz sizlərlə fəxr edirik. Dəyəli, bəyəqlər Dünya xanım qeyd elədi, 44 günlük vətən müharibəsində bizim gənclər olmazın şücaətlər göstərdilər, qəhrəmanlıqlar göstərdilər və onlar sıldırım qayalarla keçilməz maneələri dəf eləyə bildilər və bir gün biz vahid bir dövlət şəklində yerindən birləşmişik. Müstəqilliyimiz, ərazi bütövlüyümüzü bərpa eləmişik, süverenliyimizi bərpa eləmişik. Siz gənclər, gəl edirəm, bizim gələcəyimizsiniz. Bütün işlər sizlərlə bağlıdır. Ona görə mən sizlərə cəmiyyətdə öz layiqliyinizi yerinizi tutmağı arzulayıram.